Burda ananın hamilə qalmaq şansı azalır mı? Təbii ki, azalır. Amma o demək deyil ki, hamilə qalmayacaq. Tutaq ki, biz sol borunu kəsib atmışıqsa və ya o çıxartmışıqsa, burda biz sağ boruda o izləyirik USG ultrasəs müayinəsi altında sağ boruda dominant follikulun yetişib partlamasını və o boru ilə hamilə qalmanın dəfələrlə illərlə və ard-arda hamilə qalmasını istəyə bilərik. Düzdür, əgər şansa baxırıqsa, 2 boru ilə hamilə qalmaq daha çox şansı artırır nəinki bir boru ilə, amma bir borunun çıxarılması hamiləliyi önləyərmi, əngəlliyərmi yox. Əsas məsələ odur ki, o birisi borunun tamlığı, o ikinci hansı ki, qalan sağlam borunun tamlığı tam olsun. Əgər onun da keçiriciliyi yoxdursa, yenə o bor hamiləsi verər, boru hamiləliyi verər və yaxud da yenə daxili qanaxma ilə və yaxud da boru keçməzliyindən və kənardan etdiyimiz e, tutaq ki o hormonlar iynələrin vurulmasından aslı olmayaraq heç bir effekt verməz və o boruda çıxarıla bilər. Belə olduqda ümumiyyətlə xəstə hamilə qala bilməz, doktor. İki borusu x-dir. İki çıxarsa. borusu yoxdursa hamilə qala bilmir, onu ancaq sünimaylanmaya biz göndəririk, yəni belə deyək. Sünimaylanmayla hamilə qalmaq olur təbii ki.